Sahip Hüseyin, buyur Sahip. Elbet Serdar Kerem hakkında olduğu sözünde danışma olan, lakin mensup hakkınızı almadan onun fiyatlarının bir neçe megalarını nezerinize çatdıracağım. Serdar Kerem'li elə bir insan idi, həmişə çalışardı, özünde olduğu ne varsa hansın etrafla görüşdü. Biz onunla əsab gibi tanış olduq, təcrü yardım stansiyasında kardiyoloji bölümdə çalışarken olan baş həkim vəzifəsini icra edirdi. Deməli, bir gün mənə dedi ki, bədiləsən qəzetdə aspiranturaya elan verirlər. Dedim, ay Serdar, gəlir o yeri kimsə alıbdır, mən o, oraya ərzə verməyən bir mənası yox. Dedi, sən ver, mən indi onsuz da olmaz da olmaz. Belə oldu ki, mən ora verdim və aspiranturaya girdim. Sonradan filosofların belə bir gözəl sözü var, möhtəşəm təsadüf. Sözümə sübut etmək üçün bugün bizim məclisdə Profesor Eldar Abbasov, Azərbaycan reumatologiyasının kəlimlərindən biri. 10 ildə bir də Serdar rəhmətli mənə dedi, mən deməzsən mi? Esserikli Belmər Akademiyasının akademi qrupu Azərbaycan Səhiyyə Nazirliyinə səyyar sesiya keçirməyə gəlir. Onda Esserikli Belmər Akademiyasının reumatologiya institutunun direktoru, akademik Valentin Aleksandrovna Nasonova o tərkibdə gəldi bura və rəhmətli ulu öndərimiz Heydər Əliyev həmin deməli komandanı qəbul etdi və onlara belə bir tövsiyə xarakterli belə bir söz dedi. Bizim ölkəyə dərəcə yox, savadlı alimlər hazırlamaq lazımdır. Allah rəhmət eləsin. Serdar məni şəxsən o qrupa birləşdirdi və Moskvaya getdi. Moskvada isə akademik Valentin Aleksandr Nasonova dedi ki, gelmiş orada, bura eczan olunmuş bu aspirantların heç birine yakından heç bir kömək etmirsin, ancaq şərait yaradırsın. Çünki ulu öndər baxır ki, bizə ancaq sabah təcrübələr lazımdır. Və belə oldu ki, bugün bu dərəcə, bu səviyyə Allah rəhmət edəsin. Onun tövsiyəsi və bilavasitə deməli təkidi ilə həyata keçir. Bugün mən dibilməli doktoru, professor, deməkdəriyyəm, xadimi hamısı demək olar ki, Serdarın hesabına olur. Allah ona gələ gələ rəhmət eləsin. İkinci qaynağından sonra belə oldu ki, İmdat mənim buradadır, xatirindədir. Yaxşı münasibətlər əvvəlki illərdə. Serdar mənimin rəhmətliyin Alatabalqanın bir yerdə bir gecə kondusu, bir sığınacağı vardı. Mən girdim biricdə ora, balaca bir otaqda divardan bir xərçə, xərçənin üzərində ulu öndər Heydər Əliyevin portreti. Nə qədər fanat idi bu insan, nə qədər inanırdı Azərbaycanın gələcəyinə. Allah ona rəhmət edəsin. Diqqətinizə görə çox sağ olun. Amma sən Bakıda toy çaldıra bilmədin. İmkanın olmadı. Onda təcili yardımda işləyirdin. Gündəlik gözaranını səhmana salmağa çalışırdın. İşə gücə başına elə qarışmışdı ki, bir də gördün, balalar ətrafında fırlanır. Sonra həkimliyindən ayrılıb partiya işinə keçməyə qərar verdin. İfsizlik problemini həll eləməyə çalışırdın. Amma bu da mümkün olmadı. Və elə bu da azmış kimi işdə xoşa gəlməz münasibət yarandı. Nəsimi rayon partiya komitəsinin yeni təyin olunmuş birinci katibi sənin savadını, işgüzarlığını bəyənmədi. Sənsə bütün ağrılarını içində çəkdin. Çətinliyini, problemlərini hamıdan gizlətdin. Ünsiyyətdə olduğun insanların heç birinə dərdini demədin. Heç kəsi incitmək istəmədin. Və bunların hamısı o demək deyil ki, çox yaxşıydı. Və bu kompleks, bu müsbət olan kompleks bəzi hallarda onun səhhətinin ziyanına işləyirdi. Bəzən onun sağlamlığının əleyhinə işləyirdi. Bəziləri olmasa yaxşı idi ki, uzun ömür yaşayardı. 25 il ondan ailə həyatı sürmüşəm. Bir il məzuniyyət deyilən iş olmayıb onun üçün. Məzuniyyət sözü, məzuniyyət vaxtı olmayıb da. Demək istəyirəm ki, harada işləyibsə, o məhsuldar işləyib. Səhiyyə təşkilatçısı kimi çox əvəzsiz bir səhiyyə təşkilatçısı. Mən inandıram sizi, onu bir neft zavoduna əgər
təşkilatçı kimi qoysaydı, oradakı insanların qəlbinə də elə nüfuz eləyib, o zavodda çox yaxşı işləyəcəkdi. Nəhayət ki, səni çox sevdiyin, özünü tapdığın işdən ayırmağa müvəffəq oldu o məmur. Amma sonralar, bu yamanlığın əvəzini sən yaxşılıqla qaytardın. O adamın həkim qızını işə düzəltməyə yardımcı oldu. Amma sən əyilmədin, sınmadın. Ən çətin anlarda ailənə, dostlarına, bir də saza, sözə güvəndin. Sərdar sazı ilk dəfə çalanda mən də onun çalısına oxuma çaldı. Eyni zamanda bəlkə bu yerlərə bir də gəlmədim, o mahnısını ifaya eləyirdi. Elə yanıqlı, elə gözəl çaldı ki, istər-istəməz mən ağladım, kövrəldim, ağladım və sazı mən saz alətinə vuruldum. Saz onun ən əziz bir, istədiyi bir alət idi. Uşağı baxan kimi baxırdı ona. Mən düzdür, öyrənmək istəmişim. Atam da istəyib ki, mən öyrənəm. Lakin sazı əlimə hər dəfə alanda, yəni təsəvvür eləyə bilmirdim ki, mən bunu necə çalacağım, necə öyrənəcəm. Atamın çaldığı saz havası doğrudan da çox gözəl olurdu və insan istər-istəməz vurulurdu. Evdə çox ciddiydi bizə qarşı. Amma məclislərdə çox razı olmazdı ki, o oturan məclisdə artırıcı olsun. Həmişə şənlik qatırdı. Hamı da bizə deyirdi ki, necə yaxşı məclis aparır, atan necə gözəl nitqi var. Heç kəs darıxmadı bu məclisdə. Xoşduyurdu. Şeir, mahnı, şən keçsin, oynaq keçsin məclislə. Arı qonar, çiçəklərin şəhtinə əmər. Bahar aldı, fəslə çatar muştulu nəmər. Barmağında, üzü yollan, belində kəmər. Bu axşamı sən gətirdin mənim ömrümə. At oxunu, qaşlarının yayı çox olsun. Sən verib yaradanın payı çox olsun. Belə gözəl axşamların payı çox olsun. Bu axşamı sən gətirdin mənim ömrümə. Respublikanın əməkdar ofisi Hüsran xanım Əliyev olur. Axşamınız xeyir olsun, əziz qonaqlar. Bu gecədə yenə də Sərdar müəllim, doktorları ilə görüşürük, əzizləri ilə görüşürük. Sərdar müəllim, bizə illər məsafələr ayırır, amma illər keçdikcə onun şeirləri, onun mahnıları, hər zaman səsləndikcə o bizə daha yaxın olur. Günlərin bir günü bizim görkəmli bəsirlərimiz, qanımız müşkün. Mənə zəng vurdu, dedi ki, Hüsran xanım, sənin bir el oğlum var, o gözəl bir şeir yazdı ki, mən də bəsələmişəm, amma o deyir ki, mənim bir el qızım var, istəyirəm bu mahnını, o ifa etsin, onun ifasında eşidək. Bax, beləcə Sərdar müəllimlə bizim tanışlıq başladı, mən bu mahnıları ifa etdim. Bizim həyatımızda əlbəttə ki, çox insanlar var. Çox insanlar həyatımızdan gəlib keçir, amma onların içərisində çox az insanlar var ki, əlbəttə bunun hamısı etiraf edirlər, təmənnasız insanlar bunlar. Və mən öz həyatımda, öz yaradıcılığım boyunca, yəni barmaqla sayıla biləcək qədər, bəlkə də daha az təmənnasız insanlar görmüşəm. Onlardan biri də, bəlkə də birincisi Sərdar müəllimdir, çünki hər zaman ümumiyyətlə o xasiyyəti bəlkə də belə idi. O, ancaq özünü fəda eləmək, verimli bir insan olmaq, cəmiyyətə, insanlığa, həyata sevgilə dolu bir olan bir insan idi və bəlkə də ondan irəli gəlirdi. Və o tanıdığı, sevdiyi insanları öz ailəsinə doğrulaşdırdı, öz ailəsinə yaxınlaşdırdı. Bu da onun böyüklüyü idi. Yəni, həm gözəl ailə başçısı olmaq, gözəl rəhbər olmaq, gözəl insan olmaq, yəni bunlar hamısı bir yerdə böyük bir şəxsiyyəti yaradır. Sərdar müəllim belə bir insanlardan idi. Və bugünə qədər də bizim ailədə dostluğumuz, onun ailəsi ilə Rəna xanımla yaxın dostluğumuz davam edir. Və mən inanıram ki, nə qədər onun şeirləri var,
həm də nəvələri yaşayır. Şimdi də demək istəyirəm, Sərdar müəllimin mənim həyatımda əlbəttə mən Muğam başlayan, Batmanlar başlayan xalq folklorumu bir daha sevməyi mənim də aşırıq o insan. Mən bir neçə mahnılarım alınır bildi, mənim daha göndər ailənə o mahnı mən Sərdar müəllimin bir hədiyəsidir. Daha bir neçə mahnılar, bənzər mahnısı, bir neçə xalq mahnıları mən Sərdar müəllimin vasitəsilə öyrənmişəm, onu yazdırmışam və xalqımıza bəxş eləmişim. Bax, belə bir insan idi Sərdar müəllim və mən inanıram ki, illər öpücə, o bizdən zamanla uzaqlaşdıqca bizə daha da yaxın olacaq. Və bu axşam mən də onun bir mahnısını, onun sözlərini bəstələn bir mahnını ifadə edəcəm sizlər üçün. Yalınla söhbətdir peşəm sənə sevdim.
Bugün sözüm meydanı herkese ziyan olur. Bu şerefe süre açıp sözler ziyafet edin. Her şeyin gülistandır, her şeyin derdi olan. Her şeyin derse halavdır, halavdır nimettir. Teze sese, teze ruhla, kol kaldı, mahvindir. Bu gün canlar zaman, çönümde fotoğrafya, çönümde fotoğrafya. Gelen verdiniz değerlerimi, geçtiniz daha söhbetimi, bir gelen beni biraz bağışlasın, biraz da zehmet verin. Ölüm affet, affedese serdar da dünyadan köşe gider, şehrin çölüne mahvedin. Size emanet ederim. Serdar Belbil şehirler arasında uşak şehirleri kapsızı yerindir. Bak o şehirlerden ikisine yüreği vermek için, can vermek için sahneye Serdar Belbil'in böyle demesi Fenize Hanım'ın derdinde. Buyursun kardeşim. Çox yaxşı insanlar var. Və biz Sərdar Kərimli haqqında danışanda mən hesab edirəm ki, o yaxşı insanlardan biri də məhz Sərdar müəllimdir. Çünki tanıdığım zamanda, bildiyim insanlar arasında kimlərlə biz sorğu eləmişiksə, kimlə Sərdar müəllim haqqında sual etmişdiksə, həmişə, hər zaman Sərdar müəllim haqqında çox yüksək səviyyədə müsbət fikirlər söyləyir. Və bu həqiqət edir. Çünki Sərdar müəllim məhz belə bir insan idi. O həm işdə, həm də ki, öz ailəsində, həm də dostlar arasında çox əsl insan kimi formalaşmışdır. Dünyada çox titullar ola bilir. Krallar ola bilir, baronlar ola bilir, xanlar ola bilir, bəylər, şahlar və s. və s. Amma mənə elə gəlir ki, dünyada ən böyük titul insanlıq tituludur. Və Sərdar müəllim o titula nail ola bildi. Siz bilirsiniz ki, o çox gözəl şeirlər yazırdı. Və çox zaman onun şeirlərinə biz birgə qulaq asardı. O mənə telefonla zəng açardı. İnanınız mənə ki, saatlarla o mənə şeirləri oxuyardı. Və ən birinci növbədə məndən soruşardı ki, necədir, sənin fikrin nədir? Əgər yaxşı deyirdimsə, o mütləq o zaman faksla o şeirləri mənə göndərərdi. Və deyərdi ki, indi mən yaratdım, indi sən yarat yenə. Yəni, bunlar çox gözəl xatirələrdir və mən onları həmişə yada salanda çox belə sevinirəm
Ve sevinirim ki bu insan öz yarattığı bir emeği, bir məhsulu belki ilk defa olarak mənə onu oxuyurdu. Ben inanmıram ki, belki de ondan qabağı hükümetse, ama çok zaman mənə deyirdi ki, mən indi yazmışam bu şiiri, gör nətərdi. Ve biz bir neçə mahnı onun üzerinde işledik. Siz bilirsiniz ki, deməli, Nadir Bayramlı oxudu, böyle bir mahnı var idi, Gəşəngim, ona klip de çekildi. Ondan sonra Embrazes Qrupası Əfsanə mahnısını ərsiyə getirdi, musiqi klipi çekildi. Azərbaycan Respublikasının Xalq Artisti İlhamı Xanımın ifasında Lale adında mahnı, yəni ki, efirə çıxdı. Ondan sonra İlqar Muradov oxudu İncimə mahnısını. Ben de babacığım Kadir'e başkan istedim ve bilgisayarlar benim hakkında. Ben ne kadar ömrüm varsa o Serdar Mendim'in her şey benim kalbimin köşesinde yaşayır ve yaşayacak. Onun dostluğuna şeref duyuran çok güzel, necip insandı. Konumuzun elinde dedi, bizim yaratıcılık birliğimiz de var. Çok büyük memnuniyetle vaktiniz almayın. İncime manası size çok büyük memnuniyet. Çetin ki gezen, ela olsun vadın, ben yacizem. Sen benim ilahım, pirim, mücüzem. İstesen secdene gelim incime. Sen benim ilahım, pirim, mücüzüm, istesen secden gelim incime. Yağdır gül dudaktan tebessüm mene. Yılgınan sıyırıp telessin bana. Beşt nefesinden mehessin bana. Titresin telinde elin incime. Cazibenden kenar çetin ki gezen. Ela olsun adım, ben yacizem. Sen benim ilahım, pirim, mücüzem. İstesen secdene gelim incime. Sen benim ilahım, pirim, mücüzem.
istesem secdeme gelmincime. Sen benim ilahım, pirim, mücizem. İstesem secdeme gelmincime. İstesem secdeme gelmincime. İstesem secdeme gelin. Şiirlerinle, mahnılarınla tanınmağa başladın. İlk gençlik illerinde yazdıklarının cərgəsinə yeniləri əlavə olundu. Amma bu şiirlərdə biraz ağrı vardı. Biraz ötən günlərin əlçatmazlığına təəssüf hissi vardı. Gençliyimdən qopan, ömrümdən qopan, şığıyı bulduz tək itən günlərim, hicran sızıltılı, vüsal nəğməli, ay ötən günlərim. Ötən günlərim. Bu ötən günlərin içində sənin reallaşmamış arzuların vardı. Sən bu arzular qatarının sərnişini olan dostlarından bəzən inciyib kütürdün. Bəzən yaxşılıq elədiyin adamların nankörlüyü.